Elm və Təhsil Nazirliyinin dəstəyi ilə Peşə Təhsili üzrə Dövlət Agentliyinin nəzdində fəaliyyət göstərən Peşə Təmayüllü Siniflərin Təşkili layihəsi Peşə Ayı çərçivəsində SOS Uşaq kəndində sosial layihə həyata keçirib. 10-11-ci sinif şagirdləri üçün nəzərdə tutulan peşə təmayüllü siniflərin yaradılmasında məqsəd ümumi orta təhsil bazasında təhsil alanların müxtəlif peşələr üzrə ilkin bilik və bacarıqlara yiyələnməsi, peşə ixtisasları barədə məlumatlandırmaqla əmək bazarına, eləcə də peşə təhsilinə hazırlanmasıdır. Bugünkü tədbirimiz şagirdlərimizlə birlikdə SOS Uşaq kəndində biz istədik olaq, o həmin uşaqlarla, astaminatlı ailədən olan uşaqlarla birlikdə bayram əhval ruhiyyəli bir gün keçirək. Bu məktəbdə bizim hal-hazırda iki peşədə uşaqlarımız təhsil alır. Bunlar aşbaz köməkçisi və kompüter operatorudur. Və bugün bizim aşbaz köməkçisi peşəsi üzrə təhsil alan tələbələrimiz pizza hazırladılar və onlar peçenyalar hazırlamışdılar. İnşallah gələn sosial layihələrimizdə daha yaxşı işlər görə bilərik. Məlumat üçün qeyd edək ki, şagirdlər peşə məktəbini bitirdikdən sonra tam orta təhsil haqqında attestatla yanaşı, bitirdikləri peşə haqqında dövlət sertifikatı əldə edəcəklər. Nazir Quliyev, İlgiz Abdurrahmanlı, Dünya TV.